ən müasir döyüş növlərindən biridir və bu döyüş növü ilə bir çox ölkələrin prezidentlərinin şəxsi can güdənləri hazırlanmışdır. Polis dəstələri, xüsusi təyinatlı dəstələr və Rusiyanın Alfa Kobra təşkilatının kadrları hazırlanmışdır. İndi isə bu döyüş növündən bir sıra elementləri sizin nəzərinizə çatdıracaq. İcazənizlə başlayardır. Gündəlik həyat şəraitində hər birimizin başına gələ bilən situasiyalardan danışacaq. Demək, rəqib yaxadan tuta bilər. Bu zaman nə edirik? Biz hər hansı bir təzyiq göstərmirik, çünki rəqib fiziki cəhətdən güclü ola bilər və bizə müəyyən təsərrüf etdirə bilər. Bu zaman nə edirik? Gəldiyi zaman zərbə, bundan sonra bilək vurulur. Bilək vurulduğu zaman iki xətt ayrılır. Bu xəttin arasında bir nöqtə var ki, onu da tutur bu formada və özümüzə tam tabi edirik. Üç oğlanda sual meydana çıxa bilər ki, nə görə digər əli boşdur, lakin vurmur, vur, hop, vura bilmir, qalxa bilmir, çünki ağrı olur. Demək ki, ağrı məntiqdən güclü olduğu üçün də bizə avtomatik olaraq tabi olur və onu bu formada təhsilləşdirə bilirik. Yəni, indi sizə bunu biraz cəhət formada göstərik. Hop, qoncu və qalxa. Demək ki, ikinci fənd ola bilər ki, gündəlik həyat şəraitində biləkdən və yaxud qoldan tutulsun. Bu zaman nə edirik? Qol vurulur, vurulduğu zaman yaxınlaşırıq rəqibə bu formada, çiynimiz çiyinlə və qolunu bu formada sıxırıq. Demək ki, burada da özümüzə tabi edirik və başımızın üzərində qolunu kesilir, aşağıya qolunu yıxırıq. Biz onu biraz formada göstərik. Qolunu zərbək. Lazım gəlişdə üstü qarşıqdan mümkündür. Demək, üçüncü şərait olmaqdır ki, mülkə həyatda cimimizə girə bilərlər, hər hansı pulumuzu, rəfslərimizin əşyən, bütün niyyətini. Hər bir də isə silahımızı və yaxud da ki, dövlət qoruluşçusuysa silahımızı mənimsəmək üçün atma anlatım ola bilər. Demək, göstəririk. Cibə girilən zaman tuturuq əlindən, digər əlimizlə yüzdə bir zərbə vururuq. Bundan sonra əlimizlə kömək edirik və aşağıya doğru yıxırıq. Bütün çəkimiz bir qoluna düşür və nə qədər üzərində geçsək, qolun qırılma təhlükəsi o qədər. Bundan sonra bir sıra soyuq silaha qarşılar. Tövsiyalara qarşıda fəndlər var, bıçağa qarşı. Məsəl üçün, bıçaq bu sahədə gəlirsə, nə etmək lazımdır? Bu sahədə gələrkən, demək ki, blok qoyulur bu formada. İndi göstərik. Blok, bundan sonra zərbə, zərbədən sonra fırlanır bu formada. Demək ki, rəqim nə qədər güclü sıxır sıxsın, biz onu biləyin vururuq, hop, və bu qan üstünə doğru deyirik. Yenə zərəsizləşdir. İndi bunu göstərik. Və biz çap düzmə formada üstümüzə gələ bilər. Bu zaman hücum xəttinə yayınırıq. Göstərək, hücum xəttinə yayınaraq zərbə endiririk. Qol vurulur və digər əlimiz tam dibdən gələrək öz əlimizi tuturaq bu bıçağı alır edirik. Burada da rəqibimizə tabi edir. Hal edirsə, bıçağımız da gələ bilər. Bundan sonra zərbə və aşağıya doğru yıxırıq. Bunu göstərək. Və oxlu silaha qarşı, tapancaya qarşı ola bilsin vəziyyət yarana bilər. Demək, tapanca tutulduğu an nə etmək lazımdır? Maksimum sürətlə baş və ələ hərəkətləri ilə zərəsizləşdirmək lazımdır. Demək, gedib onu sizə göstəririk. Və silah, demək, belə tutulubsa, demək, çox sürətli bir formada xəttdən yayılır, gördüyünüz kimi hədəf artıq dəyişmiş olur. Belə göstərik. Və burada zərbə ilə aşağı salır, əlinə silahı alır. İndi göstərəcəyik. Çox.
üstümüze doğru açılırsa o zaman ne edelim? Formada bakar elden alır. Müdahale sürerim. Hop, kontrol. Form. Demek ola bizim gündelik rast geldiğimiz el ayak zərbələrinə karşı vəziyyətə düşer. Demek burada ayak zərbəsi yanından gəlirsə heç vaxt bu formada karşısında durmur. Çünki rəqib çox güclü ola bilər və bizim sağlamımıza, ümumiyyətlə bədənimizə çox ciddi xəsarət yetirə bilər. Ona görə də zərbə gəldiyi an istiqamətlə yayınır və əllər bu formada kullanarak ayağını qızır. İndi cəhd formada sizə göstərəcək. Burada ayaq nə qədər bulunursa o qədər ağrı gəlir və qırılma təhlükəsi də artır. Təbii zərbəsi ayırdı, başa doğru ola bilər. Bu zaman nə edirik? Gəlir. Əlini lütfən müvafiq yerdən tutub konkret dartırır. Gəlir. Xoş, çox zərbə. Təşəkkür edirəm sizə. Başında qırmaq mümkündür, amma bizə lazım deyil. Hal-hazırda lazım dəstək. Və yaxud da yumruğa qarşı, yumruq formada qarın nahiyyəsində olur gəlirsə, nə edirik? Hücum qəttində yayınırıq, formada gördüyünüz kimi burada ağır verici hissə var. Burada. Biz tam qarşıq və biləyənin ək istiqaməti vuraraq rəqibi zərəsizləşdiririk. İndi onu sizə rəyal bir formada göstərək. Yayınırıq və bu formada blok veririk. Demək ki, ağır rezistansiya zərəsizləşdir. İndi onu gəl bir formada göstərik. Və parmağından tuturuq, qaldırırıq, zərəmiz bir də zərəmə fırladırıq. Hop, artıq hop zindir və hər istəsək onu apara bilərik. İstəsək oturarıq, istəsək polisə təhvil verərik. Demək can formada bir parmaq kifayət edir ki, o bizə tabi olsun. Bugünkü çıxışımız bundan ibarətdir. Ümid var ki, bəyəndiniz və bir şeydə nəzərinizə çatılması deyirəm ki, həqiqi mənada əzab əziyyət çəkən əsgər Əliyev Alpaya bir təşəkkür düşür yəni. Çox sağ olun.